Azərbaycan ordusunun əskəri özünü güllələyərək intihar edib. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, iyulun 13-ü saat 23 radələrində Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Ruslan Manafzadə özünü güllələyib. Əskərin ölməsi faktı ilə bağlı hərbi prokurorluqda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda istintaq aparılır.